Salam əzizləyicilər, xoş gördük hər birinizi Beyləqan bazarına. Bugün sentyabrın 2-si, həftənin 4-cü günü. Hər birinizi salamlayıram, videolara like verib, kanalımıza abunə olmağı unutmayın zəhmət olmasa. Həm salam mələkü. Ələk salam. Allah bazarınızı versin. Çox sağ ol. Allah şirin bazar versin sağ inşallah. Həm bu inəyin qiyməti neçəyə çıxır? Dədə, bir cüt düyədi, hər əsrin qiyməti 2000 manat. Həm axşam səhər nə qədər süt verir? 8 litr. Balası da dişidir. Bəli, dişi də balası. Obisin də balası dişidir, həmi? Bəli, 12 də dişidir. O nə qədər süt verir, həmi? O da elə verir. Aran olsa razılaşma yox. Buyurun, baxın, əzizləyicilər. Allah hepimiz bir ehtim girince elinde. Həmi, alan olsa inşallah aşağı yer olacaq. Bəli, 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 niyə yoxdur? Həmi, zəhmət olmasa sən bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. Yaz. De yaz. Bəli, nömrən de gör. Nurəli. Bəli. 398. Bəli. 59. 05. Allah bazarınızı versin. Sağ ol. Damazlığına verə. Çəkin də çək, çəkin də çək. Qardaş, salam mələk. Salam mələk. Allah pazarı deyir. Sağ ol, Allah razı olsun. Bu inəyin qiyməti qardaş, neçəyə çıxır? 1200 manat. Balası da erkək. Qardaş, axşam səhər nə qədər süt verir? 6 litr. Nə deyirsən, necə? Qardaş, zəhmət olmasa sən bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. 050 ilə. 676. 0419. Allah pazar versin, damazlığına bərəkət. Həm salam mülük. Salam, salam. Allah pazarınızı versin. Sağ olun. Həm bu düyələr boğazlı yoxsa halazlı? Yox, boğazlı. Boğazlı. Qısır adından gedir, yəni kim almazsa kəskiyə gedir də belə deyək. O birisi hal-hazırda biraz süt verir. Hal-hazırda sağ ol. Həm bunun qiyməti nədir? Hal-hazırda deyən. Hal-hazırda ikisin birlikdə deyim də. Bəli. 3,5 deyirik də indi razılaşarıq. İkisinə. Çox sağ ki, heyvanlardır, rahat. Azıqa internetə vəsələyir. Həmin, zəhmət olmasa, sən bizim izləyicilər üçün bir dənə də əlaqə nömrəsi ver. 070-365-35-15 070-365-35-15 Həminin əlaqə nömrəsidir, əzizləyicilər. Kim istəsə, əlaqə saxlaya bilər. İkisi də qısır maldır, hal-hazırda kəskiyə gedən mallardır. Amma hal-hazırda bu inə süt verir də yəni, sağılır. Allah pazarı versin. Sağ olun, sağ olun. İnşallah izləyicilər sizinlə əlaqə saxlayarlar. Sağ olun. Əzizləyicilər, bax belə bir nəyi var. Qardaş 18-də deyir. Yandaş balası da dişid. Buyurun, bax. 10 litrdə süt verir. Həm salam mülük. Salam, salam. Allah pazarınızı versin. Sağ ol. Həm bu inəyin qiyməti neçəyə çıxır? 1400 manat. Balası... Erkək balı aldı, 6 ayırsa boğaz. Həm nə qədər süt verir? 10 litr. Qardaş, bu dənə əlaqə nömrəsi ver. 050. Bəli.
350 yazdı. Bəli. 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 Allah pazarı ver. Kardeş, salam mülük. Bu inəyin qiyməti neçə çıxır? 750. Baqa, nə qədər süd verir? Balasta dişin. Həyədə, vallaha, insanıq. Burax, mələnə. Ha, 30 zəif olur. Allah pazarı versin. Kardeş, salam mülük. Aleyküm salam. Allah pazarı versin. Amin, Allah köməyin olsun. Alın qolunda. Bu inəyin qiyməti neçəyə çıxır? 18 yarıma kardeş. İkinci qarın altında dişi balasıdır. Nə qədər süd verir hal-hazırda? 5-6 litr verir də nə? Al danalı heyvan. Kardeş, salam öyle. Salam, salam öyle. Allah pazarı versin. Al, çok sağ ol kardeş. Ha, bu yeket olan kıymet neçə çıxır? 1500. Maskalı takım tanımadım. Kardeş, bunun ne kadar tolu? 80 kilo. 175. Kas, kardeş, bu danalar neçə? Onlar bu da uşağın. Kaka, bu neçədir? O 450'ye. Kardeş, neçədir? 850'ye kardeş, onlar. Sırdamallar. Bu bozdana neçədir? O da 850. Kardeş, Allah pazarınızı versin. Sağ ol kardeş, tamam. Yollay göt bunlar. Kardeş, bu maldan kapıda dolu. Ha ha, var kardeş. Kardeş, zehmet olmazsa bizim izleyici olsun. Bir tane alaka ne burası var? 051. Bəli. 665. Bəli. 5135. Allah pazarı versin. Kardeş, bu... Bunlar ne için? Elolları çok güzel diyeminə. Çaydan öpə çıxırsan. Qardaş, salam öləş. Əli Allah pazarı olsun. Çox sağ ol, var ol. Bu inəyin qiyməti qardaş, neçə çıxır? 1500. 1500 manat. Balası da erkəkdir. Bəli. Neçə aylıqdır balası? Balası 1 aylıq. Qardaş, inəyin neçənci balasıdır yandaş? 4-cü. 4-cü. Qaqa, hal-hazırda nə qədər süd verir axşam səhər? 4 akşam 4 akşam seherdir 4 bile 8 litr. Kardeş, kıymeti ne oldu? 1500. 1500. Alan olsa real şəxslər yəqin ki indirim olar. Qiymətində indirim olar. Kardeş, sen bizim izleyiciler için bir tane əlaqə nömrəsi verersen. Problem yoktur. Deyəcəz. 055 816 9616. Allah pazarı versin. Malın bir tane de yoksa bunlar da sizinle. Değer bunlar da var. Kardeş, bu buzo neçeye çıkıyor? Ana baladı. Ana baladı. Anası hanı? Anası da bu. Anası da bu. Kıymeti nedir? Kıymeti 1400. 1400. Neçenci balası kardeş yanında? Birinci. Birinci balası. Düyedir de değil. Buyurun bakın. 3 litre akşam, seher 3 litre akşam. 3 litre seher, 3 litre akşam süt verir hal-hazırda. Bu da onun kıymeti 950. Bunun kıymeti? 950. 950. Bas, bu da onun kıymeti kardeş? 1100. 1100 manat değil. Ya bu diyorlar verim sade. Kardeş, Allah pazarı versin, damazlığına bereket. İnşallah izleyicilerimiz bakıp senden əlaqə saxlayarlar mallar için. Sağ olun, var olun. Kardeş, salam mülük. 52 mi? Allah pazarı versin. Sağ ol, sağ ol. Bu dananın kıymeti neyse çıkıyor kara dana? Dana pul alacağım 1400 ama. 1400 mi? Kardeş, bunun təmizəti ne kadar olur? Bunun təmizəti 155-160. Bəs bu diyen kıymeti? Diye 730 manat. Kardeş, Allah pazarı versin. Sağ ol, sağ ol. Kardeş. Allah şirin bazar versin. Sağ ol, eş, sağ ol. Buyurun, bakın, əzizləyici. Əm, salam mülük. Bunun da, səsən daşı, səsən daşı. Əli öküçəm. Allah əm, bazarı versin. Sağ ol, Allah kəbəyir.
Bu düyələrin qiymətləri neçədən çıxır? Valla 16 yarımdan getmir hər biri. 16 yarımdan getmir. Yəni veriblər verməz. Amma bunlar boğazlı yoxsa subay? Subay. Subay. Yəni kəskə gedir da alacaq. Namazlığa da gedir kəskə gedir. Ha. Amma bunların təmizəti nə qədər olar? 200 kilo gələr. Buyurun, baxın, əzizləyicilər. Əzizləyicilər, bax, belə bir dana var, qardaş. 13-ə deyil, buyurun, bax. Həm salam öləşdir. Allah bazarı versin. Bu cüt danaların qiyməti neçədən çıxır? 850. 850. Qardaş, Allah bazarı versin. Sağ ol, sağ ol. Allah seçəndir. Həm salam öləşdir. Salam öləşdir. Allah bazarı versin. Sağ ol, qardaş. Bu danaların qiyməti neçədən çıxır? Bu dananı 480-də deyirəm. Bəli. Aşağı yeri var. Yəni alan olsa aşağı yeri var. Hə, bu dananı 470-ə deyirəm, bunda alan olsa aşağı yeri var. O dananı 450-yə deyirəm. Bəli. Alan olsa aşağı yeri var. Qəşəng hamısı sort danalar. Sən bizim izləyicilər üçün bir əlaqə nömrəsi versən? Veririm. De gəl. 051 Bəli. 616 Bəli. 1478. Allah bazar versin. Sağ ol. Allah kömək olsun inşallah. Qardaş, salam öləkü. Allah bazarı versin. Bu danaların qiyməti, qardaş, nəsədən çıxır? Bəli. 1050 manat. Hamısı saxlamağa gedən danalar. Əzlə, əzlə, 1050 manatdan qardaş deyir. Buyurun, bax. Qardaş, salam öləşir. Salam öləşir. Allah bazar versin. Sağ ol, qardaş. Bu danaların qiyməti, qardaş, neçədən çıxır? 750-yə biridir, qardaş, 850-yə də biri. İçin erkəkdir? Bəli, bəli. Qardaş, bəs bunlar? 1350-yə bunu deyirəm, 850-yə də onlar. Niye orada bir balacası da var? Al kendi. Kardeş, sen bizim izleyiciler için bir tane LG numarası verersen. Verdi. De gel. 050. Verdi. 777. Verdi. 1647. Qardaş, salam öləş. Əleyküm əsəl. Bu diyələrin, qardaş, qiymətləri neçədən çıxır? 530 manat budur, 650 manatdır. Qardaş, yəni bunlar saxlamağa gedir də? Yoxsa kəskiyə gedir o ağ? Ağ köhdür, kəskiyə gedir, saxlamağa. Allah pazarım deyir. Sağ ol, Allah köhdür. Bu inəklərin qiymətləri necədir? Qardaşım, deyə bu qara inəyə. Qala. Hə, 13-ə deyirik. 12 verirlər, vermirik. Boğazlı subay. Subay, subay, subay. Bəs o sarı inək necə? Onun da minə. Minə deyirsiniz. Bəs bu inək, qardaş? Onu 17 yarıma deyirik, balalı. Balaqda efəşdir. Bir şey yox var. Qardaş, nə qədər sürür axşam səhər? Axşam səhər 8-12. 10 böyrünə bir dənə mal var, 7 dənə mal çəkəm. Onun qiyməti nədir? Çək, çək, bax, deyək. Onun qiyməti 2000-ə deyək. Allah bazarınızı versin. Ah.
Əzlə, əzlə, kimi nə qardaş bunu deyir. Qardaş, sən bizim izləyicilər üçün bir ələqə nömrəsi verirsən, yoxsa? Gəl ələqə nömrəsi, tarla. Vay tarla. Hə, haqır. Nömrə qoyursan, qardaş. Hə, problem yox. Gəl gəl. Bunu 70-dən 588-58-48. Buyur, kim istəsə zəng eləyib, narahat eləyə bilər. Problem yox. Allah pazarını. Heç bu deyil, bundan başqa da mallarımız var, çoxdur. Ya, mal, mal, gəlməsin ələqə sağlar. Mən narahat olun, ələqə sağlar. Heç mal ala bilməz. Gəlləm, qaqa, gəlləm, qadam, gəlləm. Qardaş, salam Ölük. Ölük. Allah bazar versin. Sağ ol qardaş, sağ ol. Bu danaların qiymətləri neçədəndir? Valla deməyə deyir, 5 əldən deyir, 5-dən verəmir. İkisi də erkəkdir, ha? İkisi də erkəkdir. Yəni bunlar saxlamağa gedir, dörd kimi almaq. Sağ ol, sağ ol. İnşallah həmi satılar. Sağ ol. Buyurun, baxın, əzizlə, əzizlə. Həmi Allah bazarın versin.